Pensiyaların artırılacağı ilə bağlı rəsmi açıqlama. Azərbaycanda pensiya alanların yaşayış minimumundan bir neçə dəfə artıq pensiya alması hədəflənir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi mətbuat konferansında deyib. Nazir bunun birbaşa əmək haqqı bazarından asılı olduğunu bildirib. Əmək haqqıları tam legallaşma və buradan toplanan sosial sığorta haqqları vətəndaşlara pensiya olaraq ödənilməlidir.